Xəbər harda varsa biz oradayıq. Gördüklərimizi və çəkdiklərimizi təqdim etmək üçün Baku News'un saat 12 buraxılışı efirdədir. Xəbər bələdçiniz isə mən Səbinə Qafarovayım. Beləliklə bu saatda kimdən və nədən xəbər tutacaqsınız? Seni kurtarmak için çalışıyoruz değil mi? Çok az kaldı, kendin de biliyorsun. Dağıntılar altında kalan az yaşlı kızdan xilas ediciler arasındaki bu diyalog ürəkləri dağladı. Bir nəfərin cansız bədənini gördük az öncə, əli və başının bir hissəsini gördük. Türkiyədə zəlzələ nəticəsində ölənlərin sayı 12 mini keçdi. Baku TV-nin əməkdaşı fəlakət bölgəsində nələrin şahidi oldu? Külək nə vaxta kimi davam edəcək? Ölkədə hava şəraitindən bağlı vəziyyət açıqlandı. İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. Türkiyədə baş verən zəlzələdən artıq 3 gün keçir. Hər ötən saatda ölənlərin sayı artır. Artıq qardaş ölkə təbii fəlakət nəticəsində 12873 nəfər şəxsi itirib. Bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. 62937 nəfər isə dağıntılar altından yaralı vəziyyətdə çıxarılıb. Baku TV olaraq qardaş ölkədə baş verən zəlzələnin nəticələri, axtarış xilas etmə işləri ilə bağlı ən son məlumatları diqqətinizə çatdırmağa çalışırıq. Təbii fəlakət bölgəsinə izam olunan əməkdaşımız Qəndab Məmmədova Kəhraman Maraşda olub. Onun zəlzələnin episentrinin qeydə alındığı şəhərdən hazırladığı reportajı izləyək. Kahramanmaraşın Azərbaycan bulvarı adlanan hissəsidir. Yol boyu bütün binalar dağılıb. Hazırda axtarış xilas etmə işləri davam etdirilir. Bizə verilən məlumata görə dağıntılar altında termal cihazlarla axtarışlar aparılıb və bir neçə nəfərin sağ olduğu ehtimal edilir. Bu saatlara qədər isə onlarla cəsəd çıxarılıb dağıntılar altından. Dağılan bu 5 mərtəbəli binanın 2-ci mərtəbəsində bir nəfərin cansız bədənini gördük az öncə, əli və başının bir hissəsini gördük. O 2-ci mərtəbədədir, lakin təəssüf ki, onun meytini buradan çıxarmaq hələlik mümkün deyil, çünki üzərində 3-cü mərtəbədə də 2 nəfərin meyti var. Ona görə də yuxarıdan aşağıya doğru mərhələli şəkildə mərtəbə-mərtəbə xilas etmə işləri aparılır. Hazırda həmin şəxslərin ailə üzvləri, yaxınları burada müxtəlif yerlərdə onlardan xəbər gözləyirlər. İnsanları artık ceset olarak çıkarıyorlar. Bitti yani. Hani canlı insan yoktur. Bu saatten sonra olmaz. 3 tane cenaze aldık biz. Bütün binalar, Maraş'ın birçok yeri yıkık şu anda. Bugüne kadar canlı çıkıyordu. Canlı çıkardığımız insanlar var. Ama bu saatten sonra çok zor. İki yeğenimizi sağlam çıkarttık. Yengemi ölü çıkarttık. Onu bugün vefat ettik. Abimi de bekliyoruz daha. Hazırda dağıntıların başka bir hissəsindən bir nəfərin meyti çıxarılır. Benim babam burada. Bilmiyorum ne halde olduğunu. 3 gündür buradayız. Enkazın altına daha bulamadık. Bir umut böyle bekliyoruz. Kuzenim vardı işte. Onlar çıktı Ankara'ya gitti. Kaburgası kırılmış. Eniştem öldü. Bacağı kopmuş. Teyzemden de haber yok. Bir kadının da parçalanmış bedeni dağıntılar altından çıkarıldı ve bir başa
dəfn etmək üçün aparılır. Bir neçə gündür cəsədlər dağıntılar altında qaldığından çıxarılaraq dərhal dəfn edilir və daha sonra ailə üzvləri testlərlə onların nömrələnmiş qəbir yerlərini müəyyən edə biləcəklər, tapa biləcəklər. Başın sağ olsun Türkiyə. Kahramanmaraşda dağıntılar altında qalan 8 yaşlı Zübeydə ilə xilas edicilər arasındakı diyalog izləyənlərin ürəyini dağlayıb. Belə ki, onlardan xəbərsiz qızcığazın evə necə girdi sualına xilas edicilər pəncərədən girdi cavabını verib. Bu qısa söhbət nə qədər çətin olsa da üzlərdə sevincə səbəb olub. Zübeydə idi, deyil mi? Evdə miyiz? Evdəyiz, evdə. Ömer, abi, tut. Evi nasıl girdiniz? Efendim? Evi nasıl girdiniz? Camdan girdik, camdan girdik. Camdan girdik, baktık camlar burada. Dedik ki çok güzel bir koku geliyor. Acaba dedik Zübeydə burada mı? Saklambaç oynuyorduk ya biz seninle. Evet, ben seni yakaladım. Ayağımı da mı tuttun? Ben tutuyorum, ben tutuyorum ayağını. Biz mi su döktük? Evet, biz su döktük ayağına. Biraz ıslandı mı? Özür dilerim, fark etmemişsin. Sen de aferin sana. Ya var ya, sen olmasan hiçbir şey yapamıyor bunda. İyi ki sen varsın burada. Kaç yaşındasın Zübeydə? Zübeydə kaç yaşındasın? Ben yaşındayım. Unutmuş muydun? Evet, tam ben yaşındayım. Tamam, tamam, o zaman sonra sorarsın. Altı olabilir mi? Anaokuluna gidiyorsun ya. Anaokulum. Şurada mı öğretmenim? Hemen bizi bir şey yaptı. Abi daha çok keser bir makas. Aferin sana Zübeydə. Aferin. Daha çok keseri ver. Bir makas daha ver. Bununla biraz yavaş geliyor. Tamam geldi abi. Ömer abi. Abi şu makas daha iyi. Şunu aldın abi. Sesini böyle yanına alalım güzelce. Hiçbir şey olmasın sakın ha. Türkiyədə olan Fövqəladə Hallar Nazirliyinin qüvvələri qardaş ölkədə baş verən güclü zəlzələnin fəsadlarını aradan qaldırılması və axtarış xilas etmə əməliyyatlarını fasiləsiz davam etdirirlər. Artıq 37 nəfəri dağıntılar altından sağ, 145 nəfərin isə meyitini çıxarıblar. Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri zəlzələdən ciddi zərər görmüş, Kahramanmaraş şəhəri ərazisində həyata keçirdikləri axtarış xilas etmə əməliyyatları nəticəsində dağıntılar altından 8 uşaq olmaqla 37 nəfəri sağ, 145 nəfərin isə cəsədini çıxararaq aidiyyatı üzrə təhvil veriblər. Qeyd edək ki, Prezident İlham Əliyevin tapşırığı ilə baş vermiş faciənin nəticələrinin aradan qaldırılması üçün Azərbaycanda Türkiyəyə geniş miqyaslı yardım kampaniyasına başlanılıb. Fövqəladə Hallar Nazirliyinin ümumilikdə 725 nəfəri şəxsi heyəti Türkiyəyə göndərilib. Onlardan 34 nəfəri həkim və 7 nəfəri texniki işçi olmaqla tibbi heyətə aiddir. Bununla yanaşı vətəndaşlarımız da könüllü olaraq zəlzələdən əziyyət çəkən bölgələrə yardım üçün zəruri ləvazimatlar topluyurlar. Dünəndən etibarən Türkiyədə Twitter və TikTok sosial şəbəkələrinə giriş məhdudlaşdırılıb. Ehtimal olunur ki, bu addım reallığa uyğun olmayan informasiyaların yayılmasının qarşısını almaq üçün atılıb. Türkiyə Rabitə Nazirliyi ölkə ərazisində Twitter və TikTok platformalarına girişə qadağa qoyub. Dünyaca məşhur kiber təhlükəsizlik və internet müşahidəçiliyi ilə məşğul olan NetBlocks şirkəti də Türkiyədə Twitterə məhdudiyyətlər tətbiq edildiyini təsdiq edib. Şirkətin analitikləri bildirib ki, dövlət mediasından fərqli olaraq zəlzələnin fəlakətləri və yaşanan humanitar böhran barədə Twitterda hər saniyə yüzlərlə tweet atılır. Qardaş ölkədə Twitter və TikTok platformalarına girişə qadağa qoyulması bir çox insanların narazılığına səbəb olub. Məsələn, məşhur xeyriyyəçi və müğənni Haluk Levent Twitterin qadağan edilməsindən sonra nə edəcəyindi, yardım kampaniyalarını kimə çatdıracağıq deyə paylaşım edib. Qeyd edək ki, Haluk Levent'in rəhbərlik etdiyi Ahbab Xeyriyyə Fondu 2 gün ərzində zəlzələ ilə bağlı 100 milyonlarla dollar iyanə toplayıb. Zəlzələ baş verən ərazilərdə yüzlərlə işçi və könüllü isə xilas etmə işlərinə kömək eləyir. Müzik
Devam edirik. Volodymyr Zelenski Fransa'ya səfər edib. Ukrayna lideri Paris'te Fransalı həmkarı Emmanuel Macron ve Almanya'nın kansleri Olaf Scholz'la görüşüb. Ukrayna Prezidenti Volodymyr Zelenski Fransa'ya gedib. Göyərtəsində Zelenski'nin olduğu Böyük Britanya Hərbi Hava Qüvvələrinin təyyarəsi Fransanın Paris Orly Havalimanına inib. Ukrayna Prezidenti Paris'te Fransalı həmkarı Emmanuel Macron ve Almanya kansleri Olaf Scholz'la görüşüb. Görüşdən sonra ölkə liderləri mətbuata açıqlama veriblər. Biz Ukraynanın tərəfindəyik, onu qələbəyə qədər müşayiət etmək əzmindəyik, deyə Fransa Prezidenti Emmanuel Macron bildirib. Zelenski isə Almanya və Fransa liderlərinə müraciət edərək ölkəsinə silah lazım olduğunu xatırladıb. Macron cavabında Fransa və Avropa İttifaqının Ukraynaya silah tədarükündə səylərini davam etdirmək niyyətində olduqlarını deyib. Emmanuel Macron Ukraynalı həmkarı Volodymyr Zelenskini Fransanın ən yüksək mükafatı olan Şərəf Legionu ordeni ilə təltif edib. Davam edirik. Başnazirin müavini Şahin Mustafayevın rəhbərliyi etdiyi nümayəndə heyəti Naxçıvana gedib. Səfərin məqsədi Muxtar Respublikada meliorasiya və irrigasiya sahəsində görülmüş işləri, su tutalarında yığılan suyun vəziyyəti, suvarma və içməli suya olan tələbatı yerindəcə öyrənib təhlil etməkdir. Qeyd edək ki, nümayəndə heyətinə Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev, Kənd Təsərrüfatı Nazirinin müavini Sarvan Cəfərov, Fövqəladə Hallar Nazirliyinin Su Ehtiyatları Dövlət Agentliyinin rəisi Hikmət Məmmədov və digər rəsmi şəxslər daxildir. Altmış gündür Laçınxan kəndi yolunda aksiya keçirilməsinə baxmayaraq ərazi humanitar keçidlər üçün daim açıqdır. Elə bugün səhər saatlarında yoldan Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus 4 avtomobilin rahat hərəkətinə şərait yaradılıb. Elə aksiyadan söz düşmüşkən, indi sizə ən son məlumatları çatdıracaq. Şuşaya izam olunan əməkdaşımız Kamil Əmirli bizimlə canlı bağlantıdadır. Salam Kamil, bir daha hər vaxtın xeyir olsun. Bu saata qədər hansı yeniliklər var? Buyur, səndən eşitək. Salam, Səbinə, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı yenidən Azərbaycanımızın mədəniyyət paytaxtı Şuşadan Laçın Xan kəndi yolundan salamlayıram. Bəli, qeyd etdiyiniz kimi artıq 60 gündür ki, KFL-larımız, vətəndaş cəmiyyətimizin nümayəndələri Qarabağdakı təbii sərvətlərimizin talan olunmasına və ümumilikdə ekoloji terrora qarşı etirazlarını bildirirlər və arxamızda görünən bu gənclər artıq 60 gündür ki, 3 dildə Azərbaycan, Rus və İngiliz dillərində şuarlar səsləndirməklə öz tələblərini irəli sürürlər. Tələblər isə dəyişməz olaraq qalır. Onlar ekofəallarımız və vətəndaş cəmiyyətimizin nümayəndələri, eyni zamanda könüllülərimiz, Qarabağdakı faydalı qazıntılarımızla bağlı və ümumilikdə təbii sərvətlərimizlə bağlı ekoloqlarımızın və mütəxəssislərimizin ərazilərdə araşdırmalara, monitorinqlərə başlamasını tələb eləyirlər və bir daha vurğulayaq ki, onlar öz tələblərini dünya ictimaiyyətinə çatdırmaq üçün 3 dildə səsləndirirlər. Qeyd eləyək ki, səhər saatlarında əvvəlcə Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus 4 avtomobilin biz Xankəndidən üzü Laçın istiqamətinə doğru keçid etdiyini müşahidə etdik. Bildirmək istəyirəm ki, həmin avtomobillərdə ümumilikdə 13 erməni mülki şəxsi də biz keçid etdiyini müşahidə etdik və həmin avtomobillərdə həmin şəxslər arasında isə daha doğrusu bir neçə körpə və müxtəlif yaş qruplarında olan uşaqlar da var idi. Eyni zamanda qeyd etmək istərdim ki, iki Rusiya sülhməramlı kontingentinə məxsus avtomobil də bu yoldan hər iki istiqamətdə hərəkət edib, həm Xankəndidən Laçına, həm Laçından Xankəndi istiqamətinə doğru keçid edib həmin avtomobillər də. Və əlbəttə ki, ekofəallarımız digər 59 gündə olduğu kimi bu gündə, 69-cu gündə də bütün təminat maşınlarının keçidi üçün lazımi maniyyəsiz şəraiti yaradıblar və bu da deməkdir ki, Laçın Xankəndi yolu humanitar aksiyanın keçirilməsinə baxmayaraq tamamilə açıqdır və əlbəttə ki, ekofəallarımızın
qətiyyətli mübarizəsində kölgə salan bütün dezinformasiyalar bir daha puça çıxmış olur. Bir məqamı vurğulamaq istərdim ki, artıq üçüncü gündür ki, ərazidə Şuşada -4, -5 dərəcə şaxta müşahidə olunur və hazırda da əraziyə 3 gündür ki, qar yağışı müşahidə olunur və operatorumuzdan xahiş edərdim göstərsin. Ərazidə təxminən 10 santimetrdən çox biz qarın olduğunu müşahidə edirik və təbii ki, bütün bu əlverişsiz hava şəraiti, qar, boran, şaxta təbii ki, ekofəallarımızın, vətəndaş cəmiyyətimizin, nümayəndələrinin və ümumilikdə könüllülərimizin belə deyək, qətiyyətli mübarizəsində, əzmkar mübarizəsində heç bir mənfi təsir göstərə bilməz onlar, çünki Azərbaycanın suveren ərazilərində olan qanunsuzluqlara, ekoloji cinayətlərə qarşı stop deyirlər və bunu da bir daha vurğulayaq ki, 3 dildə dilə gətirirlər. Qısa olaraq səbəbinə çatdıracaqlarımız bu qədər. İrəliyən dəqiqələrdə, növbəti saatlarda yenilənən məlumatlar olduqca, təbii ki, biz də sizinlə və tamaşaçılarımızla bölüşməyə hazırıq. İndi isə sözü mədəniyyət paytaxtımızdan Şuşaya, Bakıya ötürürəm. Təşəkkür edirik Kamil, sənə ətraflı və dolğun məlumatına görə və bu soyuq qarlı havada həm sənə, həm ekofəallara fəaliyyətlərində uğurlar arzu edirik. Biz isə davam edirik. Fövqəladə Hallar Nazirliyinə Mingəçevir yaxınlığında Bozdağ silsiləsi ərazisində bir qrup vətəndaşın köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub. Qurumun xilas ediciləri əraziyə cəlb olunub. Məlum olub ki, Bozdağ silsiləsində dərinliyi təxminən 50 metr olan dərədə 3 nəfər köməksiz vəziyyətdə qalıb. Xilas etmə vasitələrindən istifadə olunmaqla hər 3 şəxs dərədən çıxarılıb. Ötən gündən başlayaraq bütün gecə ərzində davam edən güclü külək nəticəsində Bakının müxtəlif yerlərində ağaclar aşıb. Sözü gedən hallar əsasən paytaxtın Xətai, Nizami və Yasamal rayonunda qeyd alınıb. Belə soyuq hava nə vaxta kimi davam edəcək? Bizi düşündürən bu sualla bağlı Hidrometeoroloji Proqnozlar Bürosu açıqlama yayıb. Fevralın 9-una olan məlumata əsasən, ölkə ərazisində hava şəraiti yağıntılı olub, bəzi yerlərdə qar yağıb. Yağan qar nəticəsində qar örtüyün hündürlüyü bəzi rayonlarda 20-23 cm, dağlıq rayonlarda isə 46 cm qeydə alınıb. Respublika ərazisində müşahidə olunan yağıntılı küləkli hava şəraiti bugün gün ərzində də davam edəcək. Onu gündüz saatlarından yağıntıların tədricən kəsiləcəyi, əksər rayonlarda yağmur hava şəraitinin müşahidə olunacağı gözlənilir. Güclü şimal-qərb küləyi 9-u axşam saatlarından tədricən mülayimləşəcək. Onu gündüz cənub-şərq küləyi əsəcək. Belə dəyərli izləyicilərimiz, özünüzü qoruyun və ehtiyac olmadıqda çalışın, küçəyə çıxmayın. Baku News-dan isə hələlik bu qədər. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə Baku TV saytından, Instagram, Facebook səhifələrindən, həmçinin Telegram, YouTube və TikTok kanallarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti buraxılışımızda görüşmək ümidi ilə.